Son illər ərzində anomal hava şəraiti, artan istehlak inflyasiyası, enerji və əmək böhranı ilə qidalanan qlobal ərzaq dəyərləri üzərində təzyiqin yüksəlməsi qiymətlərə də təsir edib. Ən qorxulu məqam isə qlobal miqyasda kənd təsərrüfatı məhsullarının qiymətlərindəki artımdır. Bu ilin yazında müşahidə olunan soyuq hava şəraiti şimal yarımkürəsində, o cümlədən Avropa İttifaqı ölkələri, Amerika Birləşmiş Ştatları və Kanadada buğda əkinlərinə mənfi təsir etdi. Un qiymətləri, ümumiyyətlə dənli bitkilərin qiymətləri son il yarımda sürətlə artmaqdadır. Bunun belə deyək ki, bir neçə əsas səbəbləri göstərilir. Ümumiyyətlə ərzaq qiymətləri qalxması ilə un qiymətlərinin qalxması demək olar ki, paralel gedir. Dənli bitkilərin ümumiyyətlə qiymətləri qlobal miqyasda 23,2% artıb. Bu son 12 ayın statistikasıdır. Yalnız noyabr ayında, 2021-ci ilin noyabr ayında qlobal miqyasda un qiymətləri 3,1% artıb. Qiymət artımı taxılın, xüsusilə də buğdanın bahalaşmasına görə yaranıb. İlin əvvəlindən bu yana buğdanın qiyməti təxminən 26% artıb. Buğda əsas ərzaq təhlükəsizliyini təmin edən fundamental məhsul olduğundan inflyasiya risklərini də artırır. Bəs görəsən, böhranın Azərbaycana təsiri necə olacaq? Qiymətlərin artımı davam edir və bu Azərbaycanda təbii ki, bazara təsir göstərən amildir. Yarma, çörək, un məmulatlarının qiyməti noyabr ayında 1,4% yüksəlib, ancaq hökumət burada ciddi surətdə bazarı tənzimləməkdə davam edir. Hökumət unun topdan satış qiymətini subsidiya məqsədi üçün 520 manat müəyyənləşdirib və idxal qiyməti ilə topdan satıcıların marjalarında 25% müəyyənləşdirərək qiymət müəyyənləşdirir və bu 520 manatla qiymət arasındakı fərqi subsidiya şəklində dəyirmanlara, un idxalçılarına ödəyir və çörək məhsullarının qiymətinin kəskin qalxmasının qarşısını alır. Bundan əlavə də artıq bir neçə ildir ki, un məhsullarının qiymətinin artmaması üçün ƏDV-dən azad edib. Fermerlər üçün əhəmiyyətli məhsul hesab edilən gübrənin də gömrük dəyəri artıb. Bu il gübrə idxalı ötən illə müqayisədə 2,65 dəfə azalıb. Ötən ilin eyni dövrü ilə analiz aparsaq, kənd təsərrüfatı məhsulları isə 4,2%-ə qədər bahalaşıb. Bütün bunlara baxmayaraq, ölkədə kənd təsərrüfatı məhsullarının istehsalında artım var.